Bakalavr təhsil səviyyəsi üzrə hər təhsil alanına düşən təhsil haqqı xərcləri 22% artıb. Magistratura üzrə 26%, doktorantura səviyyəsi üzrə isə bu artım 60%-dir. Bunu Elm və Təhsil Nazirinin müavini İdris İsayev jurnalistlərə açıqlamasında deyib. O bildirib ki, ümumilikdə bir təhsil alanına düşən təhsil xərcləri orta hesabla 25% artırılıb. Növbəti illərdə isə bu artım təhsil müəssisələrinə münasibətdə daha səmərəli nəticəsini verəcəyini vurğulayıb. Bakalavriyyat səviyyəsi üzrə bir təhsil alana düşən təhsil haqqı xərci həm bakalavr, həm magistratura səviyyəsi üzrə 3000 üzərindədir. Doktorantura səviyyəsi üzrə 4500 manata yaxındır. İlin sonuna dək bu artımla bağlı təxminən 26 milyon manat vəsait tələb olunacaqdır. Növbəti ildə bu deməli artımın maliyyə təminatı təxminən 84 milyon manat təşkil edir. Həm bu ilin büdcəsində, həm də növbəti ilin büdcə layihəsində bu artımlarla bağlı büdcə vəsaitləri nəzərdə tutulmuşdur.